Xankəndindəki su probleminin Azərbaycan Silahlı Qüvvələrinin atdığı addımlarla əlaqəsi yoxdur. Puno Xan kəndindəki separatçı qurumun nümayəndəsi Radi Abramyan deyib. O bununla bağlı şəhər və sosial şəbəkələrdə yayılan iddianı təkzib edib. Bu məlumatlar reallığa uyğun gəlmir. Su çatışmazlığı istidən qaynaqlanır, Abramyan bildirib. Sputnik Ermənistanın məlumatına görə hazırda Xan kəndinə suyun verilməsi dayanıb. Sayt qeyd edib ki, Qarabağın mütləq əksəriyyətinin Azərbaycan ordusunun nəzarətinə keçməsindən sonra həmin bölgələrdə yaşayan ermənilərin əhəmiyyətli li hissəsinin Xankəndində yerləşməsi vəziyyəti daha da ağırlaşdırıb. Su istehlaki əhəmiyyətli dərəcədə artıb. Hazırda Xankəndində yaşayan ermənilərin suya olan ehtiyacının artesian quyularının hesabına ödənildiyi bildirilib. Sosial şəbəkələrin erməni segmentində Xankəndindəki su çatışmazlığının Azərbaycan Silahlı Qüvvələri tərəfindən su axınlarının qarşısının kəsilməsi ilə bağlı məlumat yayılıb. Həmin iddiyə görə bu Azərbaycan ordusunun Xankəndi yaxınlığındakı əndə nəzarət etmələrilə əlaqədardır.